Rusiya sülh məramlı kontingenti martın 24-də 60 ton humanitar yükün Kəlbəcərə tranzitini təmin edib. Rusiyanın Müdafiə Nazirliyinin mətbuat xidmətinin məlumatına görə 15 hərbi KAMAZ avtomobilindən və onları müşayiət edən maşınlardan ibarət 9-cu Rusiya qafiləsi Madagiz Kəlbəcər marşrutu üzrə hərəkət edib. Kəlbəcər rayonunda sosial obyektlərin və yaşayış evlərinin elektrik enerjisi və su təchizatı sistemlərinin bərpası üçün 60 tona yaxın yükü bölgəyə çatdırıb. İkinci Qarabağ döyüşləri zamanı ağır yaralanıb koma vəziyyətinə düşən əskər Əli İsmayılov həlak olub. Şəhid bugün dəfn edilib. Rusiya Prezidenti Vladimir Putin ömür boyu dövlət başçısı vəzifəsini tutmayacaq. Bunu rusiyalı politolog Konstantin Kalachev Sputnik radiosuna müsahibəsində deyib. Politolog bildirib ki, Prezident gözlənilmədən və aynı şəkildə ayrılmaq qərarı verəcək.